Biləsvar rayonundan gəlmişəm. Uşağım bağla. 21 yaşı var. Elə bir ölümcül vəziyyətdə gəldi 16-sında. Apardıq təcili yardımla xəstəxanaya. Uşağı orada polisçiləri qeydiyyata aldılar. Baxdılar, dedilər ki, bu narkotikdən istifadə elədiyinə görə. Yəni vaxtı var, bu ayılacaq. Sonra polisçi mənə böyrəcək, dedi yazıq uşaqda, cavan uşaqda buna kömək eləyə, malcə eləyək. Dedim, imkanım yoxdur, nəsə getdim. Adını deyin də. Akşın Məmmədov. Onunla məşkət edirəm. Akşın, ağzınızı zəhmət olmasın. Onunla məşkət edirəm. Sonra yenə gəldi bizim qapıya, uşaq istədi. Dedim ki, uşağı mən istəmirəm də vermək istə. Da uşağım yaxşıdır, göndərmişəm Bakıya. Sonra dedi ki, yazıqdır, qoy malcə eləyim ona məni. 25 uşaq yenə təkrar gəldi. Özü islanmışdı, püskün deyildi. Gedib çəkib, uşaqlarla hallanıb. Neçə yaşı var uşağınız? 21 yaşında. Biz niyə ona nəzarət eləməmsiz indiyə kimi? Nəzarət deyəndə elə, sonradan la püsləşdi. Sonradan la palıb püsləşdi uşağı. Sonra götürdüm bunu, zəng elədim ki, Akşına. Siz mənə söz vermişdi uşağıma kömək eləməkdə. Akşı kimdir? Boris istidir. Mənə özü deyib ki, sizə kömək eləyəcəm. Özü kəndimizin adamıdır. Malcı. Malcı adı ilə mən zəng vurdum ona ki, araşdıra da bilərlər. Telefon nömrələrimiz, zənglərimiz tarixi qalır. Dedim, Akşı müəllim, yəni sən mənə söz veribsin uşağımla bağlı malcı eləmək. Uşaq bu vəziyyətdədir. Dedi, bu dəqiqə gəldim. O gəlincə mən uşağın əynin başını dəyişdim. Təmizlədim, paltarını zadım. Gəldi, nəsə uşağın qoluna girdi, götürdü apardı. Dedi, xala, narahat olma, mən bunu malcı yaparacaq. Hələ özü də hətta evdə üstün zadını axtardı elə. Hələ ondan qabaqda... İşləyib eləyirdi uşağınız? Yox, işləmir, xəstə uşaqdır. Necə xəstədir? Ruhu xəstə deyəndə ki, belə tam diagnoz vermir ruhu xəstə. Maştağıya da gedir, maştağı da qeydiyyata düşüb. Qulaq asın, bə ruhi xəstə necə narkotikiya qurşaq? Elə onun məhtar qalmışam da mən. Həm əsəbidir, həm də narkotik. Həm də nevrozdur. Yaxşı, indi şikayətiniz nədir, nəyə görə? Mən də axşım mənə alladıb, malcı adı ilə aparıb, uşağı 48 saat saxlayıb, şöbədə buraxıb, deyib ki, öz zəfərin analizin zadın, Lənkəranda kağızlarının aparın həkimdən keçirdim. Demişəm, elə özüm aparırdım, səsə nəyə təqdim edirdim. Protokolda da yazıb ki, uşağın məktəbin yanında şübhəli şəxs kimi tutmuşam, 1 qram yarın heroin. Məndə heroinlə gəlmişsiniz. Telefon danışıqlarım var. Mən o uşağı vermişəm saat 10-da ona. O niyə yazıb ki, saat 12-də uşağı tutmuşam? Nəyə görə? İndi siz bura nəyə görə gəlmişsiniz? Mən gəlmişəm rayonda, mənim işimi gedib demişəm, polisə də demişəm, prokurora da demişəm, məhkəməyə də məktub yazmışam. Hələ bir cavab yoxdur, baxan yoxdur. Uşağı da tutublar ki, güya yayındığına görə biz tutmuşuq uşağı, kürdaxanaya yollamışıq. Niyə görə? İndi siz orada prokurorun nümayəndəsində danışdınız. Sizə nə vəd verdi, nə dedilər? Dedi, gedin rayona zəng vurmuşam, xəbər vermişəm. Sizə baxmasalar, gələrsiniz. Kimi, rayona kimi yanına gedəcəksiniz? Cəmal Bağırov. Prokurorun. Uşaq da niyə yayınıb? Necə nəzarətsiz qoymuşuz? Uşaq da niyə yayınıb? Tutublar. Uşağın mən polis gəlirdi qapıya qoymurdum getməyə. Çağırışa. Niyə? Deyirdim, haçan gedib o protokolu dəyişərsiz qərarı, onda uşağımı görərsiniz. O uşağın da günahı məndədir ki, mən uşağı mən özüm vermişəm. Malcəyə vermişəm, amma uşağım kürdə xandan səsi gəlir. Gedib müstəntiqlə də danışmışam, əli ilə deyib ki, sən uşağı sabah maştağıya yollayıram, amma uşağımın səsi kürdə xandan gəlir. Və əli mən niyə ağladır? Axşın da deyir ki, verəm müstəntiq. Familiyasında deyil. Əli Həsrətov. Mənə deyir ki, rayonu polis idarəsində müstəntiqdir. Baş müstəntiqdir. O mənə dedi ki, uşağı yollayacağam maştağıya. Qaynatamla mənə söz verdi. Mən də arxayın oldum, uşaq maştağıda olacaq, malizə alacaq. Baxam, görəm uşağım kürdəxandan zəng eləyir mənə. İndi nə yerdədir? Axşına da deyirəm ki, axşın müəllim, bəs mənə dedin uşağı malizəyə göndərəcəm. Bəs uşaq niyə belə? Deyir, gedin əlini görün. Gedin əli nədirsə onu eləyin. Gedin əlini görün. Yəni, görün nə deməkdir, nəyinəməkdir? Əli görün nə deməkdir? Yəqin ki, nəsə deyir, gedin görün də. Uşağın şey qutarın da, orada həll eləyin. Necə həll eləyin? 1 qram yarımı qoyun mənim uşağımın üstünə. Xanım, özünüz deyirsiniz ki, övladınız narkomandır. Narkomandır. Niyə təəccüb eləyirsiniz ki, cibindən heroin çıxıb? Uşağı vermişəm evdə. 25-i saat 10-da. Amma o yazıb 25-i saat 12-də. Məktəbin yanında şübhəli şəxsi. Belə ifadəsini dəyişib. Özünə sərf eləyən kimi. Bəli. Axı mən uşağı vermişəm, onda mənlə onun zəngin araşırsın. Niyə verirdiniz uşağı? Malcıyə, mənə deyib ki, malcıyə. Özünüz aparardınız da malcıyə. İmkanım olmadı, verdim onu. Ona necə verdiniz? Çağırmışam atasını, babasını, nənəsinin yanında vermişəm uşaq ona. Nə məqsədlə verirsiniz? Polis uşaq malicə eləyən. Özü mənə deyib ki, biz belə uşaqları Lənkərana yolləyəcəyik malcıyə. Xanım, məcburi malicə var. Onu da siz özünüz müraciət edirsiniz, ərizə yazırsınız, yazmısınız, məcburi müalicəyə verməklə bağlı. Siz hər hansı bir ərizə, müraciət eləmişsiniz mi? Eləməm. Və necə onda verdiniz ki, ona götürdü, apardı? Getmədiyinə görə mən ona arxayın edim ki, yəni polisdən qorxub gedəcək o. Belə şey olur, xanım. O mənə söz verdi ki, sən uşağı müalicə edin.
Nətər oldu ki, o gəldi, dedi ki, mən sənin uşağını müalicə edəcəm. Xəstəxanada uşaq ölümcül halda olanda çəkdi bizi böyrə, yoldaşımdan. O hardan bilirdi ki, xəstə uşaq da ölümcüldür? Nədən ölümcüldür? Buradan birdən xəstəxanaya skor alın aparmağına, onların döşüşmək bir olur. Niyə də, niyə? Elə hamını spor ilə aparanda bəyənmişdirək, polis gəlir. Gəldilər, tökülüşlər oran, polis əməkdaşları, uşağı şillələdilər, dedilər, bu halıdır, gözləyin vaxtı var, aylaca çox istifadə edib. Mən dəli oldum, dedim, bu narkotik istifadə edir, dedi, hə, sən bilməzsən. Sərsi bizim qafiyə qədə, dedim, xala, narahat olma, mən ona çöndürəm. Oğlunu etiraf edir ki, istifadə edir. Etiraf edir, özüm tutmuşdum da, çəkən də, özüm də tutmuşam. Nə çəkirdi xanım? Bilmirəm, bir şişə deyirlər, nə deyirlər, onu çəkmiş. Amma uşağı mən özüm ona təpirmişəm, inanıb vermişəm, qonşumdur, kətsimdir, ona görə vermişəm. Uşaq bəy, o xəst uşaq onu hardan əldə eləyirdi, Rakənkəndə? Elə əldən elədiyində çağırıb, əli uşağı, əli deyirəm, oğlan axışın, zəng eləyib ki, uşağı orada tutur, deyib, sən bunu kimdən alırsan, kimdən alırsan, istifadə eləyirsən də, kimdən alırsan, mən də demişəm, bax, kim əlim, kim gəyir, onu tut da, mənim uşağım da xəst uşaqları məhv eləyirlər, gelir. Dedi, narahat olma, hamısının adları bizdə var, tutacaq. Uşaq deyir, mama, mən kimdən almışım, onu çağırdım, orada üzləşdik, sonra onu buraxdılar, getdi. Necə buraxdılar onu, getdi? Bilmirəm, and olsun Allah, uşağı kimdən aldığını da deyib, filan kəsdən almışam, uşağı çağırlar, orada üzləşdiklər. Onu kim buraxıb, xanım? Uşağın dədəsi istehsal eləmir ki, uşağı istehsal eləmir ki, uşaq da kimdən salıb çəkir də. Bəlkə də o qədər çox pulumuz var idi, elə müalicə aparaydınız da. O bəyən ucuzdur, onu alıb çəkdi. İndi kimlərlə çəkib də, demirəm, onun pulu var, kəsib uşaqdır, kimdən salıb istifadə edib. Kimdənsə oturub istifadə edin. Kimdənsə alıb istifadə edin. Kimə müraciət edirsiniz indi? Nə istəyirsiniz? Tələbiniz nədir? Mən Akşın Məmmədovdan şikayətçiyəm ki, mən uşağı ona evdə vermişəm. Zəngimi də onunla... Kimdə Akşın Məmmədov? Orada polis əməkdaşıdır, da axtarışlar, əməliyyatçıdır. Lənkəranda yoxsa biləsi var? Biləsi var da. Bir konkret danışın. Bir sor, bir soruşmazaq bəlli. Qulaq asan bir bilsin ki, sizin şikayətiniz kimdəndir, kim nəyin eyniyib, adı nədir, soyadı nədir. Danışanda onları deyin, xanım. Sən biləsi var da, axtarışda işləyir. Akşın Məmmədim. Polis idarəsində. Akşın Məmmədim. Mən ona etibar elədim, uşağımı verdim, dedim, malcı yaparacaqsan. Ərizə ilə verdim. Yox, evdə ona nə ağlıma girməyib, nə bunun ağlına girməyib mənim. Bəs o da demədi sizə ki, bizə ərizə ilə müraciət eləməlisiniz. Amma o bilirdi, verdi, deməli idi mənə. Gəlsin zənglərimizi araşdıraq, subut eləyək, üzə gəlsin, çıxsın. Mənə deyir ki, əlindən nə gəlir elə. İndi prokurorun qabağına niyə gəlmişdiniz? O rayon baxmadığına görə bura gəlmişəm. Mənə deyirlər ki, maşlağıya. Rayon prokurorun qabağına müraciət eləmişsiniz rayon prokuroruna. Cavablar, uşağı nə vaxt aparıblar? 18-də. Avqustun 18-i. Siz nə vaxt bilmişsiniz ki, uşaq xəstəxanada yox, kürdəxanadadır? 2 gün sonra yoldaşımla, qaynatamla getmişik polis şöbəsinə. Müstəntiq deyib ki, anaz aparmışıq Lənkərana. Cavabı gəlsin, sonra da göndərəcək maşlağıya. Siz dedim, mən də gedim də ondan uşaqla. Dedi, istəyirsən get, sonra dedi, getmə. Polis aparacaq, gətirəcək, xəstə çıxsa müalicə alacaq. Narahat olmayın, ona kömək eləyəcək. Sərsi uşaq mənə zəyin vurur ki, mama, mən kürdəxanlıyam. Dedim, getdim, dedim, əlim, əlim, bəs sən mənə deyirsən uşağın maşlarına. Orta məktəbdə təhsil alıb? Belə də, 8-də qədər. Əsgəri xidmətdə olub? Yox, xəstə olduğuna görə bankomat da aparınır. Hətta demişəm, bunu aparın hərbiyə. Bu, yararlı uşaq olsun, deyib, xəstədir, bunu apara bilmərik. Dilində qüsuru da var, özü də xəstədir. Xəstə uşaq mənim uşağım kürdəxanda nə qədər, aparsın dövlət, malcə eləsin ona. Hörmətli izləyicilər, bu günləri bildiyiniz kimi belə Sivar rayonuna gələn vətəndaşın şikayəti üzərinə Respublika prokurorluğunun önündə gəldik, çəkiliş etdik. Vətəndaş iddia edir ki, mənim uşağım xəstədir və narkotik alidəsi olduğundan da xəbərim yox idi. Artıq alidəsi olubdu. Mən deyir, özüm öz əlimlə, öz istəyimlə uşağı polisə müraciət edib vermişəm ki, mənə kömək olsunlar, bunu müalicəyə göndərsinlər, çünki dedi, mənim maddi imkanım yoxdur, yol bilmirəm, izbirəm, cahiləm savadsızlığımdan. Onlara müraciət eləmişəm, maalesef deyir, onlar da deyir, sonunda uşağı mənə aldadaraq, müalicə adından kürd, uşaq deyir, uşağın deyir, psixoloji problemi də var, məşrağı xəstəxanasında qeydiyyatda olan uşaqdır, deyir. Bizə polisin aldadaraq uşağı müalicəyə yollayacağını vəd etdi və mən 2 günə sonra xəbər aldım ki, uşağım müalicə deyil, uşağımı kürdəxanaya yollayıblar, həbs ediblər və onu narkotik satıcı kimi qeydə alıblar, cinayətçi qaldırıblar. Mən buna görə səsimi duyurmağa, aidiyyatı orqanlara bildirmək üçün bura gəlmişəm və xahiş edirəm ki, mənə lazım dəstək, kömək olunsun. Sağ olun, əziz izləyicilərimiz.
kanalımızda kalın. Aktivist TV kanalına dəqiq məlumatları bizim məlumatlar bizdən alın. Buna görə kanalımıza abunə olun, bəyənin, paylaşın. Bir də vətəndaşlarımıza ən böyük tövsiyəmiz budur. Evlatlarınıza diqqət edin, nəzarət edin. Hal-hazırda bilirsiniz ki, patıdır, şüşə deyilən narkotik maddələrini bütün ölkəmizin hər tərəfində, kəndlərində belə o qədər yayılıb ki, gənclərimizi məhv edir. Buna görə uşaqlarınızı nəzarəsiz qoymayın. Hər addımını demək olar ki, izləyin uşaqlarınızın belə bir hal olduğu zaman mütləq buna qarşı öz tədbirinizi görün. Sağ olun, sağlıqla qalın.